Bildiyimiz kimi Nazirlər Kabineti yanında operativ qərargahın verdiyi məlumata əsasən sentyabrın 8-i gecə saat 12-dən etibarən ictimai yaşayış obyektlərinin daxilində fəaliyyət bərpa olunacaq. Bəs görəsən karantin qaydalarına əməl olunacaq mı? Hansı şərtlər əsasında fəaliyyət bərpa olunacaq? Biz artıq fəaliyyətə başlamışıq bugündən. Masalar arası məsafə 2 metr və əyləşən qonaqlarımızın, belə deyə bilərim, müştərilərimizin arasındakı məsafə 1 metr olmaqla biz bunu qoruyuruq və eyni zamanda personalımız əlcək və maskalardan istifadə edirlər. Biz də qaydalara uyğun olaraq sosial məsafəni qoruyuruq. Bütün gələn müştərilərimizə dezinfeksiya edici məhlullardan istifadə edirlər. İçəri tam şəkildə dezinfeksiya olunub, hər gün səhər dezinfeksiya olunur, çöldə daxil olmaqla.